Dövlət xaricdə təhsil almaq istəyən tələbələrə dəstəyini əsir gəmir. Tələbələr həm xarici təqaüd proqramlarından, həm də dövlət tərəfindən təsis edilən xaricdə təhsil üzrə dövlət proqramının imkanlarından yararlana bilər. 2022-2026-cı illəri əhatə edən yeni dövlət proqramı hazırlanır. 2019-2023-cü illəri əhatə edən dövlət proqramı çərçivəsində hazırda 127 Azərbaycanlı dünyanın 62 universitetində doktorantura üzrə təhsil alır. 2022-2026-cı illəri əhatə edəcək yeni dövlət proqramından isə 2000 vətəndaş yararlana biləcək. Hər il 400 nəfərədək Azərbaycan Respublikası vətəndaşının ə, xüsusilə də magistratura təhsil səviyyəsində təqaüdlə təmin etmək hədəfləyərək növbəti 5 ildə 2000 nəfərə qədər vətəndaşımızı əhatə etməsi nəzarət tutulur. Məlləhəstləmə dedikdə vətəndaşımızın xarici ölkələrdə, təbii ki, orada xarici ölkə dedikdə hər ölkə üzrə tariflər də ə, fərqlənir. Yəni yaşayış ə, qiymətlərindən asılı olaraq, yəni aylıq stipendiya nəzərdə tutulur və eyni zamanda ə, həmin vətəndaşımızın ə, həmin ölkəyə gedib gəlişini ildə bir dəfə təmin etməklə, ə, yəni beynəlxalq nəqliyyat xərcləri və sığorta xərcləri qarşılanır. Biz Azərbaycanda elə şərait yaratmalıyıq ki, xaricdə təhsil alan tələbələr özləri gəlsinlər, zorla yox. Bunu prezident İlham Əliyev ötən gün gənclərlə görüşündə dedi. Xaricdə təhsil alan çox sayda gənc vətənə qayıdaraq Orda qazandığı təcrübəni reallaşdırır. Çalışıram ki, həmin ə, belə deyim, təcrübəmi burada gətirim və indi xaricə getməyə çalışan ə, gənclərimizə də yardım göstərim. Dövlət bizim hər bir problemimizlə yaxından maraqlanır. Mənim hal-hazırda bu ASAP-da danışığım kimi vəzifədə olmağım da yenə də dövlətin, yəni gənclərə göstərdiyi belə deyim, qayğıdan irəli gəlir ki, hal-hazırda mən bu işimdən digər gənclərə də motivasiya verə bilərəm. Ölkədə startap layihələrinə təkan vermək üçün dövlət səviyyəsində addımlar təqdil edilir. Startapçılara ideyalarını reallaşdırmaq üçün daim dövlət dəstəyi var. Sabahlab akselerasiya mərkəzi olaraq startaplara investisiya da təqdim edirik öz startaplarımıza və onları daha növbəti səviyyəyə çatdırılması ilə bağlı çalışırıq. Bunda da xüsusiyyət ki, nazirliyin dəstəyi çox böyükdür. Ümumiyyətlə son zamanlarda innovasiya başlayandan dövlətin burada bir çox dəstəyi olubdu, qrantlar ayrılıbdı. Qeyd edək ki, 2007-2015-ci illəri əhatə edən dövlət proqramı çərçivəsində 3558 təqərid yer ayrılıb. Gənclərə 30dan artıq ölkədə 300dən çox ali məktəb seçmə imkanı yaradılıb. Tələbələrin xərclərinin qarşılanması üçün 200 milyon manat vəsait xərclənib. Həmin gənclər artıq ölkədə müxtəlif sahələrdə yüksək səviyyədə xidmət göstərirlər. Şəlalə Ağəşirinova, Əziz Əzizov, A TV xəbər